Salam əziz izləyicilər. Mərziyə bizə müraciət edəndə hər iki gözdə miopiyadan əziyyət çəkirdi. Dünən icra etdiyim ekzamer lazer əməliyyatından sonra hal-hazırda %100 görməsi var. Öz təsiratlarını sizinlə paylaşacaq. Salam, mən Mərziyə, 28 yaşım var. Uşaqlıqdan uzağı görməklə bağlı problemlər yaşayırdım. Gülşən doktoru tövsiyə etdilər və əməliyyat icra olundu. Hal-hazırda görməm 150%-dir. Çox razıyam, hər kəsə tövsiyə edirəm, həm yaxınlarıma, həm də ki, bizə baxan hər kəsə tövsiyə edirəm.